bayram pazarlığı eləməyə ailə büdcəniz yetərincədir mi? Orta vəziyyətdə. Necədir? Bayram əhvalı yəni var burada? Yox, nə bayram əhvalı? Hansı bayramdan danışırsınız? Bu qədər şəhid vermişik ondan sonrasına. Bu qədər zaten bayram Allah qoysa Noruz bayramında olacaq. Çox gözəl hər şeyimiz nizam. Hər şeyimiz yaxşı. Sağ olun. Bəyəcə. Biraz çətinlik var amma normaldır. Buna da şükür. Yaxşıdır. Qarşıdan indi bir neçə günə bizim yeni il bayramımız gəlir. Necədir? Bayram əhval-ruhiyyəniz var mı? Ailədə qeyd etməyə, yəni maddi büdcə gəlir. Allah çox şükür, yaxşıdır. Yaxşıdır. Şükürlər olsun bugünkü günə. Yaxşıdır ki. Yetərincədir. Yaxşıdır. Allah'a çox şükür. Allah prezidentimizin canını sağ eləsin. Həmişə də bir onun da yüksək lojələrdə əyləşdirsin. Yaxşıyam, razıyam. Mənim 83 yaşım var. Yəni bilirəm nələr var, necədir, vəziyyət necə olub qabaqlardan və indiki vəziyyətimiz. Çox yaxşıdır. Belə də çox deyil, axır itər dolanırıq da. Necədir, bayram əhvalı yəni var mı bayramı qeyd etməyə? Yox. Yox, şəhidlərimiz çoxdur. Bayram keçirmək fikrimiz də yoxdur. Allah qoysa qismət olar, başqa vaxtda, yaxşı günlərimizdə keçirərik, bayramı da keçirərik. İndi keçirmək fikrimiz yoxdur. Da belə deyək, o qədər də yox da, o qədər də yox. Fanim deyəməyə görə, uşaqlar işləmir biraz, ona görə işsizdirlər. Amma biz sevinirik ki, bizim bu günləri vətənimizi, torpağımızı almışıq. Ona görə biz onun hamısını müəyyən sahələrdə prezidentimizə, xalqımıza, hamısını o Allah rəhmət etsin ölənlərimizə, şəhidlərimizə, qalanlar, qazilərimizi Allah can sağlığı versin, sağalsınlar. Bütün əsgərlərimizə can sağlığı arz edirlər. Onlar gələcək həyatımızı bu torpağı bizə qaytardılar, verdilər. Ona görə hər şey keçmək olar. Valla nə deyim, şükür verdiyinə, şükür. Bayram eləmirik. Şəhidlər. Bayram eləmirik, heç bayram vaxtı da. İndi o qədər şəhidlərimiz hamısı rəhmətə gedir. Valla hamısı rəhmət eləsin. Allah qalanlara can sağlığı versin, müharibə qutarsın. Bu xəstəlik üstümüzdən götürsün. Allah yaxşı eləsin hamımızı. Da anam, qarşıdan bayram gəlir, yeni il bayramı. Necədir, ailə büdcəniz yetərincədir mi bu bayramı qeyd eləmək? İmkan var mı evdə? Şükür, olana şükür. Allah dünyamıza Allah'a şükür əmin-amanlıq sülh elədi. Hamı üçün bayramdır. Şəhidlərə görə heç mən yolqa qoymamışam. Yəni ki, ilimiz belə gəlib, şükür. 2021-ci ilimiz yapşad gəlsin. Allah canan prezidentimizə ömür versin. Baş komandamız sağ olsun. Heç analar ağlar qalmasın. Heç torpaq işğal altında olub, qənim əlində olmasın. Şükür. Şükür Allahımıza. Allahımıza şükür eləməliyik. Gözəl zamanədə yaşayırıq. Balalarımız ali savadda olsun. Nəvələrimiz atalı analı böyüsün. Balalarımız xoşbaxt olsun. Bizi kimi Ağbirçələrdə Allah xeyirli ömür versin. Oğlan oğlum, vəziyyət yaxşıdır. İndi o cəhətə ki, torpaqlar alındı. Bax, onu insanlar hamı sevinir bayram ilə ki. Yəni, insanların qəbirləri qərib yerdə qalmadı, özümüzdə qaldı. İnsanlar, bax, o cəhətə yaxşıdır. Amma gəl ki, mənim vəziyyətim özümə qalan, özümü demirəm. Bəzi insanlar doğrudan da bu çəkişmələrdən, bu süründürməsindən çox şeydirlər. Narazıdırlar bu mənada deyim, loru dildə desəm. Mən özüm şəxsən 6 aydır, bax, çalışıram, uşağıma ünvanlı sosial yardım düşür. Asan xidmət işləmir, bax, mən bunu deyirəm. İşləyirəm, Allahın nə nimət veribsə ondan tapıb yiyirik. Şükür, şükür, bugünə şükür. Amma bayram bizim üçün... Bir elə şəhidlərin qabağında nə bayram? Mən şəxsən mənim ailəmdə biz bayram deyə bir şey heç nəzərdə tutmamışıq. Çünki o boyda şəhidlərin qabağında bayram yaraşmır bizim ölkəyə. Hələ ki. Nə deyim? Bəs büdcəniz, aldığınız məvacib imkan şərait yaradırmı? Yaxşı yaşaya biləsiniz, dolana biləsiniz? Yaxşı deyə bir şey yoxdur.
Yaxşı yaşamaq deyə bir şey yoxdur. Bir belə xəstəliyin qabağında, bir belə müharibənin qabağında nə yaxşı yaşamaq? Yaxşı deyə bir şey yoxdur. Xəstəxanadan gəlirəm mən. Yenə sağ olsun həkimlərimiz. Sağ olsunlar ki, bizi nəzərə alırlar. Kasıb təbəqəni nəzərə alan da var imiş. Yenə bir şey də var. Amma belə necədir, belə dolanışığınız? O aldığınız dediniz ki, xadiməkdir. O mən vacibdən dolana bilirsiniz. Yox, mənim yoldaşım Qarabağ əhalidir. Dövlət ona pensiya da verir. Dolanırıq da, özümüzə görə dolanırıq. Şükür, şükür, buna da şükür. Mən 45 ilin müəllimiyəm. İndi pensiyadayım. Yəni, təqaüddə oturmuşam evdə. Belə böyük ailəmiz yoxdur deyəm. Oğlum da gəlindi, bir də nəvəm var. Yəni, burada yaşayırıq bir yerdə. Pisdir. Belə orta səviyyədə yaşayırıq. Məncə, bu qədər şəhidlərimiz var. Bu qədər evlərdə yaslar var. Bu qədər cavanlarımız ölüb. Mənə elə gəlir ki, yeri yoxdur bu il bizim Atəşfəşanlı. Düzdür, torpaqlarımız azad olub, buna görə çox sevinirik və cənab prezidentimizə çox minnətdarıq. Onun əsgərlərinə minnətdarıq, onların şəhidlərin qarşısında, analarının qarşısında baş əyirik. Amma mənə elə gəlir ki, Atəşfəşanlıq və yeni il tədbiri etməyinin yeri yoxdur. Məncə siz evdə qeyd edəcəksiniz, yoxsa siz də? Mən belə, yox, qeyd etmək. Yəni, belə Atəşfəşanlı qeyd etmək olmayacaq, yox. Belə də deyir xeyir. Yəni, mən öz ailəmizdən, öz yaxınlarımızdan götürürsək xeyir. Bizim də şəhidlərimiz var, yaralılarımız var. Onun üçün, mən məsələn özlüyümdə istəməzdim şəhidlərin, evlatların görüb, ailəsini görüb. Belə istəməzdim onların qarşısında yol kaçanıyı hər ildəyi kimi belə yeni il qeyd etmək. İstəməzdim. Mən həmişə yol qaburmuşam, hər ildə evdə, ailədə olub, amma bu illər heç belə baxmamışam da. Yəni, nə yol qasına, nə... Yəni, o bu havada deyiləm, bilmirəm. Siz yeni il bayramı qeyd edəcəksiniz. Xeyr. Ümumiyyətcə, nə deyə bilərsiniz bu haqda? Bax, bu il dövlət hansı addımlar atmalıdır bu yeni il bayramda? O öz işi, mən nə deyim ona? Ümumiyyətcə, vətəndaşlar Atəşfəşanlığı seçməlidir, yoxsa şəhid ailələrin yanında olmalıdır? Şəhid ailələrin yanında olmalıdır.